Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Azərbaycan Respublikasının Fövqəladə Hallar Naziri Cənab Kəmaləddin Heydərov, Cənab General Polkovnik. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin ölkəmizdə ərzaq təhlükəsizliyinin və ixrac potensialının artırılması təmin edilməsi ilə bağlı tapşırıqlarına uyğun olaraq Azqabul və Şamaxı rayonlarında Badarsul adlan ərazi 10 min hektar sahədə sorma layihəsinin icrası proqramı həyata keçirilmişdir. Azarsu Açıq Səhmdar Cəmiyyətinin sifarişi ilə icra olunan layihəyə əsasən əkin sahələrinin suvarılması Hacıqabul rayonunun Talış kəndi yaxınlığına yerləşən Kür su təmizləyici qurğularının imkanları hesabına aparılması planlaşdırılmışdır. Bu məqsədlə su mənbəyindən Padarsul ərazisində ümumi uzunluğu 27.5 km olan 2 ədəd magistral su xəttinin xəttindən ibarət olan 1400 mm diametrli polad borular Bakı-Tbilisi dəmir yolu, Bakı-Ələt-Qazax-Gürüstan Respublikası dövlət sərhədli avtomobil yolu, Bakı-Tbilisi-Ceyhan və digər əsas neft ixrac kəmərlərinin altından xəndəklər vasitəsilə keçirilmişdir. Bu kəmər vasitəsilə su Padarsul ərazisində relif baxımının müstəhlikdə yerləşən ambarlara vurulmalı idi. Hazırda ambar sahəsində hər birinin tutumu 25 min kub metr olan 2 ədəd açıq tipli su ambarı inşa edilmişdir. Qeyd edək ki, Azarsu Açıq Səhmdar Cəmiyyətinin Hacıqabul və Şamaxı rayonları ilə yanaşı Zərdəv rayonunda da suvarma layihəsi həyata keçirilib. Bu məqsədə Kür çayının sahilində məhsuldarlığı saniyədə 3 kub metr olan su ötürücü qurğu, nasos stansiyası, diametri 1400 mm olan 15 km magistral kəmər inşa edilib. Layihə, yəni bu göstərən layihələr 2018-ci ilin son aylarında başa çatsa da tikinti həyata keçirilən ənənəvi olaraq Azarsu Səhmdar Cəmiyyətinin bütün tenderlərini udmağı bacaran işlərin adına bank kartı, əmək müqaviləsi, sığorta müqaviləsi olmayan özəl tikinti şirkətlərinin rəhbərliyinin Azarsu ASC-nin elə öz himayəsi altında korrupsiya əməllərinə əl atması dərhal özünü göstərdi. İlk günlər polad boruların köhnə istismara yararsız olması məlumatları yayıldı. Kəmara vurulan su ambara gedib çatmamış borular partlamağa başladı və ətrafda olan yaşayış məntəqələri sel sularına qərq oldu. Bu barədə baş prokurorluğa məlumat verilmişdi və araşdırılması üçün toplanmış materiallar Azarsu Açıq Səhmdar Cəmiyyətinə Fövqəladə Hallar Nazirinə göndərilmişdi. Lakin gözə görsənməyən qüvvələr bu araşdırmalara start vermək imkan vermədi. Nəhayət, 10 fevral 2019-cu ildə öz araşdırmalarımızın nəticəsində məlum olmuşdur ki, boru kəmərlərində olan nasazlıqlar, köhnə istismara yararsız borulardan istifadə, boru üçün qazılmış xəndəklərin qum qatı ilə qətiyyən təmin edilməməsi, boru kəmərlərinin qaynaq olunarkən möhkəmlik və dayanıqlığının hesablanmaması və qaynaq işləri aparılan zaman elektroda qənaət olunsun deyə boruların qaynaq təmas hissələrində adi metal çubuqların bilərəkdən qəsdən yerləşdirilməsi olmuşdur. Ən fəcialı hal odur ki, bu şəraitdə inşa edilmiş borular hətta 4 bal gücündə zəlzələ zamanı tamamilə sıradan çıxa bilərək çıxaraq böyük fəcialərə səbəb ola bilər. Cənab General, yuxarı qeyd etdiyimiz nöqsanları tam sübut olunmuş formada sizə təqdim edə bilərik. Bunun dodağıdır. Aha. Amma bunun dodağının qaynağı yoxdur. Nədir bəs onun yerində qaynaq arasında? Gördüyünüz kimi.
Adi Katinka. Katinka. Səbəb nədir Katinka qoymağa? Özəl şirkətin bura. Səbəb... Uzun başa gəlsin deyə. Uzun başa gəlsin yaqın, tez olsun. İndi bəs o biri stıqlarda Katinkanın olmağın, biz olub-olmamağın hərdən bilək? Bəlkə iki gün olur, nə patlayacaq? Roger, bəli, onu belə bilmək mümkün deyil. Belə görə bilmək. Neçəncə part daşdı bu olur? Bəli, bəli. Bu birinci dəfədir əsar burada görürüz. Yox, buradakı bu part daş. Burada birincidir. Bu digərlər part daş nədən olmuşdu? Buradakı part. Bu digər işləməyən xəttdir. İşləməyən xəttdə olmuş. Qabaqda Qazaq yolun yanında patlayıb axır. Onu görməmişik hələ. İndi bu müəllim gəlsin. Siz onu gördünüz burada. Onu görməmişik. Minnətdarım, sağ ol.